herkes öz hayat yoluyla mektebin, müəllimin insanın hayatında ne kimi olduğunu bilir ve kıymetlendirmeli. Ben ise hemşe hayatımda bütün varlığımla geçtiğim hayat yoluyla mektebe borçluyam, müəllimə borçluyam. Peşəkarlığın, biliyin, savadın, intellektin əsası məktəblərdə qoyulub. Ona görə məktəbdə verilən təhsil insanın həyatında həlledici rol oynayır. Və hər bir insan üçün onun gələcəyi, onun taliyi məktəb illərində dərslərə verdiyi qiymətlə, dərslərə verdiyi diqqətlə birbaşa bağlıdır.